Uşaqlıq boynunun ən sıx rast gəlinən xəstəlikləri. Eroziya niyə yaranır? Hansı hallarda eroziya varsa yandırmaq olmaz? Qadınların kabusuna çevrilən uşaqlıq boynu xərçəngi. Kolposkopiya nə üçün lazımdır? Hansı axıntılar təhlükəli sayılır? Ginekoloq, tibb üzrə fəlsəfə doktoru, Böyük Britaniya və Amerika Kolposkopiya Dərnəklərinin üzvü Aytən Abdullayeva izah edəcək. Ətraflı, sağlam səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah mama ginekoloq, Amerika və Avropa kolposkopiya dərnəklərinin üzvü Aytən Abdullayevadır. Xoş gəlibsiz, doktor. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 070 611 3797 nömrəsinə zəng edə bilərsiniz ki, əlaqə saxlamağınızı da şiddətlə tövsiyə edirəm, çünki Aytən xanım işinin mütəxəssisi olan bir həkimdir. Doktor, biz bugün sizinlə uşaqlıq boynu xəstəliklərinin müasir müalicə üsulları haqqında söhbət aparacaq, müalicəsindən daha çox danışacaq. Uşaqlıq boynunda ən sıx rast gəldiyiniz patologiyalar hansılardır? Hansı ki, daha tez-tez rast gəlirsiniz? Uşaqlıq boyunda ektopiyalları, ektropion halları çox rast gəlinən patologiyalar. Patologiya deməyək, durumlar sırasındadır. Kolposkopik olaraq biz bunları patologiya hesab etmirik. Hansı ki, adi baxış zamanı, ginekoloji müayinə zamanı pasientlərə eroziya var deyə deyilir. Lakin kolposkopiya müayinəsində biz dəqiqləşdiririk ki, bu görünən hər hansı bir qızartı sahəsi eroziyadır mı, yoxsa görünən sahə ektopiya və yaxud da ektropion hallarıdır. Ektopiya və ektropion halları bəs nədir? Ektropion halları ən çox qadınlarda doğuş travmaları zamanı müşahidə olunur. İri çəkili uşaqların doğulması, doğuş travmaları zamanı, uşaqlıq boynunun travmaları, selli qişanın, demək, servikal kanalın selli qişasının çölə doğru hərlənməsi ilə xarakterizə olunur və ilkin baxış zamanı bu hüceyrələr daha çəhrayı olduğuna görə, qırmızıya çaldığına görə, ilkin baxış zamanı sanki elə hiss olunur ki, yara var və buna da eroziya diaqnozu qoyulur. Bu həkimin özünü yanılda bilərmi, doktor? Həkimin özünü, əslində həkimlər baxan zaman bunun eroziya deyəndə nə nəzərdə tuturuq? Eroziya deyəndə yara nəzərdə tuturuq. Ümumiyyətlə, istənilən eroziya yara deməkdir. Məsələn, mədə eroziyaları var, mədədə yaradır. Eləcə də uşaqlı boyunda eroziyalar yaradır. Əslində, baxış zamanında, ginekoloji baxış zamanında bunun eroziya olmadığı bəlli olur. Sadəcə olaraq, o qədər uzun illər eroziya deyə deyilib ki, bu patologiya, bu durum, belə deyə. Ona görə də artıq xanımları başqa cür də bu durumu izah eləmək olmur. Elə eroziya deyərək də bu vəziyyət eroziya deyərək də həkimlər tərəfindən də pasientlərə bildirilir. Bəli. Çünki mən özüm kolposkopist olaraq baxan zaman kolposkopiyada təbii ki, tam şəkildə aydın edirik. Boyanma zamanı sindirik epitel hüceyrələrini təyin edirik və yenə də xəstəyə bildirəndə ki, bu skvamoz metaplaziyadır, normal durumdur. Xəstə bir neçə gün sonra yenə yazır. Doktor, eroziyanı yandırmaq lazımdırmı? Yəni bəzən xəstələr bu durumu, yəni nə qədər izahat versən də, yenə də bu duruma eroziya kimi baxılla və eroziya kimi adlandırırlar. Və belə düşünürlər ki, doktor, eroziya varsa mütləq yandırmaq lazımdır. Bəli, nəyə görə bu düşüncə yaranıb? Çünki həmin sahə zəif sahədir. Eroziya dediyimiz, əslində skvamoz metaplaziya, ektopiya və yaxud da ektropion sahəsi. Ümumiyyətlə, qadınlarda 20 yaşdan 40 yaşa qədər təxminən müddətdə ektropion olmasa belə, yəni travmalar olmasa belə, uşaqlıq yolu ilə uşaqlığı birləşdirən bir yol var, servikal kanal. Həmin servikal kanal hüceyrələri sindirik epiteldən, tək qatlı epiteldən ibarətdir. Digər uşaqlıq yolu da uşaqlıq boyun üst təbəqəsi çox qatlı epiteldir. Ona görə də o tək qatlı epitel olduğuna görə ora zərif toxumadır, zədələrə məruz qalmağa daha çox meyillidir və virusun bu toxumaya daxil olması da daha çox müşahidə olunur. Ona görə də belə deyilib ki, eroziyan var, yandırmalısan, yoxsa xərçəngə çevrilə bilər. Bu xof, bu qorxu həmişə xanımların içərisində var. Eroziyası olan, eroziya diaqnozu qoyulan hər xanım, deyim də, əgər o tam normal diaqnostika eləyib və yandırma eləməsə, o ömrü boyu o qorxu ilə yaşayır ki, məndə eroziya var, nə vaxtsa xərçəngə çevrilə bilər. Bəli. Ancaq bu nə vaxt xərçəng ola bilər? Ola bilər, doktor. Ümumiyyətlə, skvamoz metaplaziya, yenə dediyim sahə, sindirik epitel hüceyrələri daha çox üstünü təşkil edinə görə və zamanla hüceyrələr çox qatlıya doğru dəyişilmə gedir. Yəni, 40 yaşdan sonra, adətən 40-45 yaşdan sonra biz eroziya hallarını çox az rast gəlirik. Eroziya ən çox hansı xanımlara deyilir? 20-40 yaş aralığında olan xanımlara.
Həmin zona, yenə dedim ki, zəif olduğuna görə HPV virusu varsa, yoluxubsa xanım, uzun illərdə bunu demək olar ki, yoxlanmayıb bizdə, xanımlar da bu müayinələr aparılmayıb. HPV virusu təsir göstərib uzun illər sonra həmin nahiyədə xərçəngin yaranmasına səbəb ola bilər. Digər nahiyələrə HPV virusu o dərəcədə təsir edə bilmir. Yenə dedim ki, çünki çox qatlı epitelidir. Amma bu isə tək qatlı epitelidir. Ona görə də virus ora birbaşa təsir göstərə bilir və illər sonra təəssüflər olsun ki, uşaqlı boynu xərçəngini yarada bilir. Ona görə də bəs eroziya olan zaman yandıraq mı, yandırmayaq mı? Bu nüansa gələndə yandırmaq olar həmin sahəni, amma nə zaman yandırmalıyıq? Mütləq müayinələrdən sonra yandırmalıyıq. Mütləq kolposkopiya müayinəsi olmalıdır, HPV analizi aparılmalıdır, pap test müayinəsi aparılmalıdır. Ondan sonra qərar verilə bilərim ki, bu sahəni saxlayaq yoxsa yandıraq. Burada bəzi xanımlara nə qədər onlara bildirsən də ki, bu sahə qorxusuz sahədir, səndə HPV virusu neqativdir, bu problem yoxdur, müəyyən yaşdan sonra bağlanacaq özü. Yenə də bəzi xanımlar var ki, yəni yenə də müraciət edirlər ki, yoxdur, doktor, mən yandırmaq istəyirəm. Bəzən belə durumlara da rast gəlirik. Və yaxud da ki, bu sahədə seli ifrazı daha çox müşahidə olunur. Silindrik epitelidə vəzli hüceyrələrin seli ifrazı müşahidə olunur. Bəzən ifrazatlar xanımları narahat eləyir. Ona görə də uzun müddət müalicə alırlar, yenə də bu ifrazatlar keçmir və belə, bu xanımlar da müraciət edib bu yandırma üsullarını seçə bilərlər ki, sahə bağlansın. Bizə bir neçə xanım elə bu eroziyanın yandırılması ilə bağlı sual verdi. Yazmışdılar ki, eroziya varsa, yandırılarsa bu hissiyatın itməsinə səbəb ola bilərmi cinsi əlaqə zamanı? Xeyr, bu heç bir halda hissiyatın itməsinə səbəb ola bilməz. Burada, yəni, ümumiyyətlə, uşaqlı boyunda sinir ucları zəifdir və bu nahiyəni hətta yandırması belə, anesteziyasız da belə yandırma aparılır, heç bir ağrı xanım hiss eləmir. Yəni, hissiyat bu zonu ilə bağlı olmadığına görə də bu hissiyatın itirməsinə gətirib çıxara bilməz. Yalnız nə baş verə bilər? Düzgün yandırma olmasa stenozlar yarana bilər. Yəni, uşaqlı boynun xarici dəliyin tutulması müşahidə oluna bilər. Bu da təbii ki, bu stenozların yaranması gələcəkdə xanımın hamilə qalmasında problemlər verə bilər, doğuş fəaliyyətində problemlərə səbəb ola bilər. Ona görə də bu nahiyənin düzgün yandırması çox önəmlidir. Və bir də maneəsiz yandırılması bir sıra fəsadlara gətirib çıxarır. Təəssüflər olsun ki, təcrübəmizdə çox rast gəlirik. Elə təzə bir cavan pasientimizdə də rast gəlmişik. Cavan xanım idi, təxminən 30 yaşlarda idi və uşaqlı boynu səhv eləmirəmsə bir 6-7 ay öncə yandırılmışdı. Maneəsiz yandırılmışdı. Sadəcə pap test maneəsinə əsasən yandırılmışdı. Pap test maneəsinə əsasən yandırılmışdı və qanaxmalar başlamışdı pasientdə. Artıq xanım bizim müayinəyə gələndə çox belə deyim də zəif idi, qanaxmadan anemik vəziyyətdə idi. Müayinə elədik, müayinə zamanı təəssüflər olsun ki, uşaqlı boynu xərçəngi diaqnozu var idi. Yəni bu nə üçün baş verir? Əslində elə patologiyalar var ki, yəni bu onkoloji xərçəngönü durumların növlərindən, formalarından, mərhələlərindən belə deyim, asılı olaraq müalicə taktikası fərqli olmalıdır. Əslində bu xanımda bəlkə də yox, seyrin yəni uşaqlı boynu xərçəngini yandırılan zaman artıq ilki mərhələsi var idi. Burada yandırma üsulu seçilməz, artıq düzgün müalicə, onkoloji müalicələr aparılmalıdır, lakin yandırma seçilmişdi. Və yaxud da ki, uşaqlı boynu xərçəngönü durumların mərhələləri var ki, o mərhələdə artıq biz yandırmanı deyil, uşaqlı boynun həmin nahiyəsini kəsib götürməsini işləmləri deyirik, bəli, kanizasiya işləmləri deyirik, onların aparmasını seçirik və bu prosedurların aparması da hətta mərhələdən asılı olaraq da dəyişir, hansı formada aparılmalıdır. Eləcə də kolposkopiyada biz aşarladığımız vəziyyətdən asılı olaraq da dəyişir. Ona görə də hətta lip prosedurlarının aparılması belə, uşaqlı boynunun kəsib götürməsi prosedurlar aparılması belə həmişə deyirik ki, mütləq kolposkopiyadan sonra aparılmalıdır və mütləq kolposkopu nəzarəti altında aparılmalıdır ki, düzgün götürülə bilsin, fəsadlar yaranmasın bu prosedurdan sonra. Doktor, bu haqda istəyirəm ki, hər verilişdə danışaq. Ötən verilişlərimizin birində onkoloq qonağımız oldu. Uşaqlıq boynu xərçəngi ilə bağlı danışanda bunu qeyd etdi ki, o qədər dəhşətli ağrılar olur ki, hətta adam özünü artıq ölüm arzulayır ki, bəli, bircə ölüm bundan xilas olun. Bəli. Və bir tamaşaçımız yazmışdı ki, xərçəng bəlkə də nadir xəstəliklərdən biridir ki, yaxın çevrəsi, ailə üzvləri artıq xəstənin ağırlaşdığını gördükcə onu ölüm arzulayır ki, bircə canı bitsin. Təəssüflər olsun, bəli. Və nə qədər çox süd vəzi xərçəngi yayılsa da, ölüm halı daha çox uşaqlıq boynu xərçəngindən bəli olur. Ona görə hər verilişdə kolposkopiya haqqında istəyirəm danışaq. Verilişimizi izləyən bircə xanım belə uşaqlıq boynu
boynu xərçəngindən özünü qoruya bilərsə, Türkiyə Türklər demiş, nə mutlu bizə. Biz hər verilişdə kolposkopiya haqqında mütəqqid edirik, doktor. Hələ də bizə kolposkopiyadır mı? Bağırsaq müayinəsidir mi deyənlər olur. Bəzən təəccüblənirəm, bəzən təəccüblənmirəm və yadıma mamografiya müayinəsi gəlir. İllər əvvəl biz mamografiya müayinəsi haqqında danışanda mamoloqlarla o zaman da tamaşaçılarımızdan buna bənzər suallar çox alırdıq. Hətta biz əhali arasında sorğu keçirəndə təsəvvür edin, bəzən 40 nəfərdən heç 10 nəfər bilmirdi mamografiya nədir. Bugün artıq mamografiya tanınır, daha çox mamografiyaya müraciət edən xanımlar olur. Düşünürəm ki, məhz sizin kimi mütəxəssisin sayəsində də cəmiyyətimizdə kolposkopiya çox tanınacaqdır. Qadınlar kolposkopiya haqqında daha çox məlumatlı olacaqlar. Belə deyək də, bu sahəndə pioneri sizsiz. Doktor, kolposkopiya nədir? Gəlin buna da toxunaq. Demək ki, əziz tamaşaçılar, bağırsaqla heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, kolposkopiya tamam fərqli-fərqli müayinələrdir. Nədir indi, doktor? Bunu izah edin. Kolposkopiya uşaqlıq boynu müayinəsidir. Kolposkopiya bağırsaq müayinəsidir. Kolposkopiya zamanı biz adi cüzgülərlə baxış həyata keçiririk. Ginekoloji müayinədən keçiririk xanımı və daha sonra kənardan kolposkop aparatı vasitəsilə böyüdücü bir aparatdır. Kolposkop aparatı vasitəsilə izləmə aparırıq. Bu aparatın da hazırda ekranda da görür tamaşaçılarımız. Bəli. Mən daha çox burada da bir nüansa sini verim. Daha çox binokulyar, yəni göz vasitəsilə həmin nahiyənin baxışını həyata keçirməyə üstünlük verim. Burada kolposkoplar üzrə video kamera şəklində olur, bir də binokulyar kolposkoplar olur və bütün dünyada da gəlin danışa-danışa izah edək. Bəli, hazırda həkimimiz kolposkopiya müayinəsi icra edirsiniz, deyil mi? Bəli, kolposkopiya müayinəsini icra edirik. Bu binokulyar kolposkopda hansı ki birbaşa baxırıq. Həmin nahiyə. Bir də var video kamera şəklində. Biz həmin nahiyəni gözümüzlə görə bilmirik. Sadəcə videoya, demək, kameraya ötürümə aparır. Mən daha çox binokulyar kolposkopiyaya üstünlük verirəm. Çünki patoloji prosesləri tam dəqiq izləmək binokulyar kolposkopiyada daha rahatdır. Kolposkopiya zamanı biz gördüyünüz kimi pasiyentə qıraqdan baxırıq. Yəni, bu aparat pasiyentə toxunmaz və heç bir ağrı hissiyatı olmaz. Bəzən soruşurlar ki, ağrı olurmu, olmurmu. Bu ağrı ginekoloji müayinədə əgər qadın hər hansı bir diskomfort hiss eləyirsə, bundan o tərəfə keçmir bu müayinənin, yəni ağrı prosedur müşahidə olunmur. Sadəcə biz prosedur zamanı xüsusi məhlullar istifadə edirik, sirkə turşu suyu ilə. Gəlin bu yerdə sizin pasiyentiniz olaraq mən danışım, doktor. Aha, danışın. Bəli, onu da qeyd edim ki, əziz tamaşaçılar, mən özüm şəxsən Aytən xanımın yanında kolposkopik müayinədən keçmişəm. O suallar ki, bizə yazırsınız, tam sterildimi, infeksiya düşərmi, düşməzmi? Eyni suallar bir 10 dəfə mən həkimimizə vermişəm. Həkimin də qeyd etdiyi kimi, həmin cihaz heç cür qadına toxunmur, çox uzaqda olur və ağrı da olmur. Cəmi bir neçə dəqiqəlik bir müayinədir, rahat bir müayinədir, konfortlu bir müayinədir mən deyə bilərdim. Əsas odur ki, bu müayinə sayəsində əgər uşaqlıq boynu xərçəngi varsa, gözlə görünməyən bir etapdadırsa, bunu aşkar etmək çox mümkündür və mən Aytək xanımı pasiyenti olaraq çıxış etdim. Buyurun, davam edin siz, doktor. Bəli, Köyün xanım, burada boyanmalar aparırıq, sirkə turşusu ilə. Bu barədə də suallar verirlər, sirkə turşusu ziyandır mı? Yandıracaq mı? Yandıracaq mı? Bu heç bir yandı hissiyatı vermir. Bəzi xanımlar cüzi nəsə hissiyat, nəsə hiss eləyə bilərlər, o da cüzi bir hissiyat olur. O da çox az hallarda müşahidə olunur. Və daha sonra bu sirkə turşusundan boyanma zamanı işıq şüasının ötürülməsindən asılı olaraq toxumaların patoloji... Gəlin yaxınlaşıq ekrana, doktor, zəhmət olmasa, buyurun. Çünki biz danışırıq, bir də əyani göstərək. Bu sadəcə göz müayinəsidir. Bəli, göz müayinəsidir. Orada da əslində yaxınlaşdırma aparmışıq. Burada isə biz artıq sirkə turşusundan boyanma aparmışıq. Bəli. Boyanma zamanı ağ sahələr təyin olunur. Amma bu ağ sahələrə əsasən də biz diaqnozu qoymuruq. Ağ sahələrin xüsusiyyəti çox önəmlidir. Hər ağ sahədə patoloji durum var deyə diaqnoz qoyulmaz. Və bu sahədə olan biz damarlara çox önəm veririk. Bu sahədə olan bu damarlar da punktasiya şəklində, mozaika şəklində belə bir deməli kolposkopiyanın terminləri var. İstifadə edirik və bunlara çox önəm vermək lazımdır. Damarların strukturuna çox önəm vermək lazımdır. Bu sahənin kənarlarına çox önəm vermək lazımdır və kolposkopiya zamanı bu sahə hansı müddətdə, yəni biz bunu boyayaraq həm də baxırıq eyni zamanda, bu sahə hansı müddətdə yarandı və hansı müddətdə itdi. Bu da önəmlidir, doktor. Bunlar hamısı çox önəmlidir. Patoloji prosesin ağırlığını qiymətləndirmək üçün çox önəmlidir. Sahə
sahə ola bilər ki, ağarsın, yüngül sahə olsun, ola bilər ki, ağır sahələr olsun. Biz bunu haysil, esil kimi qiymətləndiririk. Və kolposkopiyanın bir üstünlüyü də nədən ibarətdir? Sahəni görürük və həmin sahədən biopsiya materialını götürürük ki, daha dəqiq olsun götürmüş biopsiya materialımız. Məhz ağaran sahədən götürürük, bəli, doktor. Bəli, məhz ağaran və patoloji dəyişikliyə daha çox uğramış, daha çox belə deyim, ağarmış olan sahədən götürür. Burada leqol məlumlu ilə boyanma aparılır. Yenə də leqolla da boyanmanı aparırıq və bundan sonra da həmin sahədən analizi götürürük, qiymətləndiririk. Burada bugün əsas mövzumuz da müalicə olduğu üçün elə bu şəkillər üzərindədir müalicə haqqında məlumat vermək istəyirəm. Buyurun, ki, ümumiyyətlə kolposkopiya aparılmalıdır, daha sonra lip işləmləri həyata keçirilməlidir. Təəssüflər olsun ki, bəzi durumlara rast gəlir ki, kolposkopiyasız lip işləmləri aparılıb. Məsələn, pasientlər olub gəliblər, deyirlər ki, bir neçə il öncə lip prosedurundan keçmişəm, uşaqlıq boynum kəsilib götürüb. Sual verim ki, kolposkopiya olunmuşdumu, HPV analizi vermişdimi? Deyir, yox, ancaq paptiz müayinəsini verdim və paptiz müayinəsinin nəticəsinə əsasən kəsib götürdüm. Həkim dedi ki, eroziya var, kəsib götürmək lazımdır. Niyə olmaz, doktor? Buna da bir aydınlıq gətirə bilərsiniz. Niyə olmaz? Çünki kolposkopiyada hətta transformasiya zonası deyilən bir zona var. Transformasiya zonası nədir? Bax, elə hər kəsin bir bildiyi o qızartılı eroziv bir zona, hansı ki zəif zonadır və bu zonaya virus daha çox təsir göstərir. Bu zonanın hansı hissədə olması çox önəmlidir. Əgər biz bu zonanı uşaqlıq boynunun səthində görürüksə, bu bizim üçün bir rahatçılıqdır. Rahat şəkildə prosedurumuzu həyata keçirə bilərik. Yandırmanı da eləyərik, əgər yüngül dəyişiklik varsa, ümumiyyətlə və yaxud dəyişiklik yoxdursa. Amma əgər bu zona uşaqlıq boynunun servikal kanalın, burada servikal kanal burada daha aydın şəkildə görünür. Servikal kanalın daxilinə bəzən girir bu zona. Buna biz yarımçıq girə bilər, ikinci transformasiya zonası deyirik. Daha çox hissəsi girə bilər, üçüncü transformasiya zonası deyirik. Və təsəvvür edin ki, burada artıq patoloji proses davam edir içəridə. Və bu hissədən lip proseduru aparılıb. Lip proseduru götürülüb üst təbəqəni. Problem qalıb içəridə. Yəni lip prosedurunun seçilməsi, hansı formada lip prosedur aparılacaq və elektrokoaqulyatorun hansı ilgəklərindən istifadə olunacaq, hansı dərinlikdə, neçə santimetr dərinliyə girməliyik biz. Nə qədər bu çox önəmlidir, çox vacibdir. Həqiqətən çox xırda nüanslardır. Yəni kolposkopiya və lip prosedurun aparması çok incə bir müayinədir, yəni, incə bir prosedurdur. Yəni həkimin sadəcə bir diqqətsizliyi bəs edir ki, pasient gələcəkdə uşaqlıq boynu xərçənginə tutulsun, hətta bu xərçəngdən ölə də bilər. Hətta nə qədər bəzən düzgün aparsam belə yəni proseduru. Bütün dünyada belədir. 6 aydan sonra qiymətləndirən zaman kənar zonanın qiymətləndirməsi deyilən bir qiymətləndirmə var. Həmçinin HPV virusunda öyrənilməsi təkrar 6 ay sonra qiymətləndirilməlidir. Yenə də patoloji proses davam edə bilər. O zaman da, yəni əsas kolposkopistin, həkimin əsas yəni burada həkimə düşən iş nədən ibarətdir, vəzifə nədən ibarətdir? Xəstəni patoloji duruma buraxmamaq. Yəni əgər 6 aydan sonra da o işləmi təkrarlamaq lazımdırsa, yenə də mütləq təkrarlanmalıdır. Ona görə də həmişə mən bildirirəm ki, kolposkopiya müayinəsi mütləq bir kolposkopist tərəfindən aparılmalıdır. Doğru. Və bu sahədə ixtisaslaşmış və xəstələrə bu sahədə davamlı nəzarət edə biləcək həkim tərəfindən aparılmalıdır. Bu sahə bir növ ayrılmalıdır. Bəzən mənə deyirlər ki, çox kolposkopiyada ən çox bu sahəyə fikir verirsiniz. Başqa əməliyyatla doğuşla məşğul deyilsinizmi? Deyirəm ki, yəni bunlara vaxt sadəcə bu diqqətimi ayıra bilmərəm deyə məşğul deyiləm. Çünki bu, yəni həyat xilas edən bir müalicədir. Bəli, bəli, doktor. Burada çox diqqətli olmaq lazımdır. Çox incə davranmaq və pasientləri davamlı nəzarətdə saxlamaq çox önəmlidir. Bu çox önəmlidir. Çünki biraz öncə qeyd etdiyimiz kimi qadınlara əgər süd vəzi xərçəngindən mamografiya qoruyursa, uşaqlıq boynu xərçəngindən də kolposkopiya qoruyur. Uşaqlıq boynu xərçənginin təyin olunması üçün qızıl standartdır. Əziz xanımlar, ildə bir dəfə gedib güzgü müayinəsindən keçdim deməyin. Çünki sadəcə güzgü müayinəsindən keçmək uşaqlıq boynu xərçənginin aşkar olunması üçün yetərli deyil. Əyani olaraq göstəririk də, baxın, sadəcə güzgü müayinəsi nəticəsidir. Gözlə görülən ciddi bir fərq yoxdur. Kolposkopiya nəticəsində isə ağaran sahələr var. Yəni, hər bir xanım əgər özünü düşünürsə, sağlamlığını düşünürsə, xüsusən də övladlarımızı düşünürüksə, onların yanında bir ömür boyu sağlam qalmaq istəyiriksə, ildə bir dəfə kolposkopiya müayinəsini keçin. Aytan xanımın pasienti olaraq onu qeyd edirəm. Heç bir ağrı yoxdur, tam steril bir şəraitdədir. İldə bir dəfə keçirsiniz, rahat olursunuz ki, məndə uşaqlıq boynu xərçəngi yoxdur. Nəinki
Biz hər verilişdə uşaqlıq boynu xərçəngi haqqında danışandan sonra tamaşaçılar yazır. Qorxuram birdən məndə də yaranır. Niyə qorxursunuz ki? Elə bu qorxuyla yaşamaqdansa bir dəfə gedin bir 10 dəqiqə, 15 dəqiqənizi ayırın, müayinədən keçin, bir ömür boyu da rahat yaşayın. Buyurun doktor Əyləşək. Doktor, bir sual da vermək istirdim sizə. Buyurun. Kolposkopiya müayinəsi nə zaman daha sıx təkrarlana bilər? Misal üçün olur tövsiyə edirsiniz ki, 6 aydan bir gəl ya 3 aydan bir gəl. Ümumiyyətlə müalicələrdən sonra mütləq 6 ay sonra təkrar baxılmalıdır. Müalicənin effektivliyinin dəyərlənməsi üçün yenə də dediyim kimi heç bir patoloji durum qalmamalıdır. Pasientdə davam etməməlidir ki, gələcəkdə uşaqlıq boynu xərçəngi yaranmasın. Və bir də HPV virusuna əsasən qiymətləndirilir. HPV virusu varsa və bunun hətta müalicə taktikasının seçilməsində və müayinələrin davamlılığının aparılmasında da HPV virusunun risk qrupunun hansı risk qrupunun olması belə çox vacibdir qiymətləndirilməsi. İldə bir kolposkopiya müayinəsi mütləq şəkildə aparılmalıdır. Pap test müayinəsi ilə Elə pap test müayinəsinə gəlmişkən də burada da bir vurğulama aparmaq istəyirəm ki, pap test müayinəsinə əsasən də hər kəsə müraciət edib demək istəyirəm ki, müalicə taktikasının seçilməsin. Çünki pap test müayinəsi 50-80% sensitivliyə, həssaslığa malik olan müayinədir. Təəssüflər olsun ki, bunun götürmə taktikasından çox asılıdır, hansı şəkildə pap test müayinəsi seçilib, hansı şəkildə incələnib bu pap test müayinəsi. Həmçinin, əgər götürməsi belə 100%-dir, hər şeyə diqqət edilərək aparılarsa, incələnməsi belə yüksək peşəkar patoloq tərəfindən aparılarsa belə, yenə də pap test müayinəsinin bütün dünyada həssaslığı 50-80% aralığında dəyişir. Yəni, 20-50% aralığında pap test müayinəsi bütün dünyada, istər Amerika, istər İngiltərə kimi inkişaf etmiş ölkələrdə belə yanlışlıqla səbəb olur. Bu, diaqnostikada yanlışlıq verir. Pap test müayinəsində patoloji durum olmayan, çox sayılı ağır durum rast gəlinən xəstələrlə rastlaşmışıq ki. Ona görə kolposkopiya deyirik və altından da xəç çəkirik. Doktor, tək bu mövzu ilə deyil, ümumiyyətlə ginekologiyaya aid tamaşaçılardan sizə ünvanlanmış çox suallar almışıq və istərdim onlardan bir neçəsini də səsləndirim. Xanımları ən çox bu sual düşündürür, yəni ən çox bu suallar alırıq, onu da ümumiləşdirib vermək istəyirəm. Soruşurlar ki, uzun müddət hamiləlikdən qorunmaq sonsuzluq yarada bilərmi? Çünki düşünürlər ki, əgər bir qadın 3 il, 4 il hamiləlikdən qorunursa, sonra hamilə qalmağı çətin olur. Həqiqətən problem yarada bilərmi? Yox, problem yaratmaz. Əgər xanım tam sağlam, normal xanımdırsa, uzun müddət hamiləlikdən qorunarsa, burada heç bir problem ola bilməz sonsuzluq nöqteyi nəzərdən. Yenə deyirəm, burada xanımın sağlamlığı çox önəmlidir. Bəzən, məsələn, yumurtaqların polikistoz sindromu olur. Yumurtaqlarda follikullar böyüyür, partlamır və uzun müddət artıq zaman keçdikcə də vəziyyət yaşla bağlı, follikulların böyüyüb yumurta hüceyrəyə yığılması ilə bağlı müalicə taktikaları daha da ağırlaşa bilər. Amma əgər xanım, yenə dedim ki, tam sağlam xanımdırsa, sadəcə qorunma mexanizması seçibsə, bu heç bir halda sonsuzluğa səbəb olmaz. Başqa bir sual vermək istəyirəm. Xanımlar soruşur ki, hamiləlikdən ən yaxşı, ən doğru qorunma yolu hansıdır? Hamiləlikdən ən yaxşı qorunma yolunu, ümumiyyətlə bütün qoruyucu yolların mənfi təsirləri də ola bilər. Bunu da bildirək burada. Nə təsir ola? Kontraseptivlər olsun, hansı ki hormonal dərmanlardır, bunların yanaşı təsirləri ola bilər, qan laxtalanma sisteminə və s. Eləcə də spirallardır, infeksion davamlı yad simdir uşaqlıqda. Amma mən şəxsən spirallara daha çox üstünlük verirəm. Əgər xanım üçün rahat şəkildə spiralın qoyulmasına heç bir əks göstəriş yoxdursa, uşaqlıq daxili vasitəsilə qorunma daha məsləhətdir ki, bunlarla aparılsın. Yəni, mən öz pasientlərimə bunun məsləhət görürəm. Bəli. Bəzən həkimlər, xüsusən də androloqlar qeyd edirlər ki, qoruyucuların özlərinin 100% qorunma kimi bir effekti olmur. Bəli. 60% təxminən qorunur. Ümumiyyətlə, qoruyucu vasitələri tövsiyə edirsinizmi, doktor? Spiraldan başqa? Bəli, qoruyucu vasitələr, kontraseptiv preparatlar tövsiyə olunur. Lakin bu kontraseptiv preparatlar hər gün eyni vaxtda içilməsi, dərmanın buraxılmaması, bunlar çox önəmlidir. 60% deməyək, 95-98% aralığında qoruyur. 1-2% ehtimalla, bir neçə faiz ehtimalla. Yəni, hamiləlik olan durumlar var. Bəli. Amma ən yüksək qorucu vasitə hesab olunur kontraseptiv preparatlar. Baxmayaraq ki, spiralı tövsiyə edirəm, spiralla hamiləyə qalma ehtimalları var. Spiralla biraz xanımlar diqqətli olmalıdır. Menstrual sikldən gecikmələr zamanı da mütləq testlərin aparılması olmalıdır. Çünki təəssüflər olsun ki, spiral zamanı uşaqdan kənar hamiləlik, boru hamiləlikləri ehtimalı da olur, az ehtimalla olsa belə. Ona görə də mütləq iltihab faktorları kənarlaşdırılmalıdır. Lakin kontraseptiv vasitələrlə
məsələn, bu əlamətlər deyil, kontraseptivlərin sadəcə başqa bir yanaşı təsirləri ola bilər. Bu da ümumi orqanizmə hormonal preparatlarının təsirləri kimi əlavə təsirlərdir. Doktor, bir də adətən deyirlər ki, hamiləliyin ilk 3 ayında, bir də son 3 ayında cinsi əlaqə olmaz. Həqiqətən olmazmı? Ümumiyyətlə tövsiyə edilmir, bəli. İlk 3 ayında, son 3 ayında da infeksion faktora görə əsasən tövsiyə olunmur ki, əlaqə olmasın, infeksiyanın kəskinləşməsi, uşağın infeksiya alışması hallarının olmasına görə ilk 3 ayında da düşüklər ehtimalının yaratma ehtimalına görə tövsiyə edilmir, yəni əlaqə. Bəs istər təbii doğuş olsun, istər qeysərək əməliyyatı olsun, bundan nə qədər müddət sonra cinsi əlaqəyə icazə verilir? Təxminən bir ay sonra cinsi əlaqəyə icazə var. Gəlin digər suallarla da, daha doğrusu rəylərlə də tanış olaq. Salam, mənim sol tərəfimdə ağrı olur, 2 aydan bir aybaşı oluram, görən problem var, 10 ay bundan öncə ana olmuşam bu arada. Ümumiyyətlə, burada xanım süd verir övladına, yoxsa yox, bu çox önəmlidir. Çünki süd vermə dövründə prolaktin hormonunun artması müşahidə olunur və prolaktin hormonunun artması ilə əlaqədar ovulyasiya normal getmir. Yəni, follikul yumurtalıqda normal yetişib ovulyasiya vermir və ona görə də xanımlarda gecikmələr ola bilər. Xanımlarda, ümumiyyətlə, bəzən olur ki, xanım hətta 6 ay, 1 il menstrual sikli olmur xanımlarda, ovulyasiya getmir xanımlarda və yaxud da 2 aydan, 3 aydan bir ay başının təkrarlaması ola bilər. Bu da prolaktin hormonunun artmasıdır. Bu, yenə deyirəm, burada əgər xanım süd verirsə, bu tam normal bir durum hesab olunur. Bir də doktor, deyirlər ki, qadın süd verirsə hamilə qalmaz. Doğrudur mu? 100% doğru deyil. Niyə görə? Çünki əgər qadın gündə 8 dəfə övladına ana südü ilə qidalandırırsa və əlavə qida vermirsə, o zaman onda prolaktin hormonunun yüksəkliyi daha çox müşahidə olunur və ovulyasiya getmədiyinə görə, follikul ovulyasiya partlamadığına görə hamiləlik əldə olunmur. Amma burada da 100% oturub hamilə qalmayacam deyə qoruyucu vasitələrdən istifadə etməmək. Bu düzgün bir şey deyil. Bəli, çünki çox sayılı pasientlər var ki, məsələ, menstrual sikli olmasa da hamiləlik əldə olunub. Niyə olub? Çünki həmin ay ovulyasiya gedib, xanım həmin ay əslində menstruasiya olacaq idi, amma hamilə qalıb. Doktor, menstruasiya olmasa da qadın hamilə qala bilər? Yenə dediyim kimi, həmin ay qadın ovulyasiya gedib, çünki ovulyasiya gedir menstrual sikli 14-cü günü. Bəli. Həmin ay gedib, xanım artıq hamilə qaldığına görə menstruasiya olmayıb. Amma həmin ay əgər hamilə qalmasaydı, xanım menstrual sikli başlayacaqdı. Yəni, menstruasiya olmasa, hamilə qalması Bəs müşahidə olunur xanımlarda. Bəs menstruasiya olduğu vaxt hamilə qala bilərmi qadın? Çox nadir hallarda müşahidə oluna bilər. Digər tamaşaçı rəylərinə də keçək. Kandida sonsuzluğa səbəb ola bilərmi, doktor? Kandida sonsuzluğa necə səbəb ola bilər? Uşaqlıq yolunda bir mühit yaradır. Həmin hissədə spermatozoidlərin məhv olmasına, uşaqlıq yolunda məhvinə və irəliləməsinin qarşısını almasına səbəb olur və bununla da sonsuzluğa səbəb ola bilər. Ona görə də aktiv kandidana söhbət gedir. Adətən kandida uzun müddət aktiv olmadığına görə, yəni sonsuzluqda biz nə vaxt deyirik? Bir il. Hamiləlik baş vermirsə, bu sonsuzluq hesab olunur. Yəni, bir il gözləmək lazımdır, doktor. Gözləmək, məhz sonsuzluq... Yox, vacib deyil ki, gözləsin. Artıq 6 aydan hamiləlik baş vermirsə, demək, nəsə bir problem, səbəb var ki, hamiləlik baş vermir. Amma ümumiyyətlə, tibdə bir il, sonsuzluq termini bir ildən sonra hamiləliyin baş verməməsi halında deyilir. Burada da kandidada yenə deyim, həmin kəskin dövrdə bir ay ərzində, iki ay ərzində sonsuzluq, yəni uşağın olmamasına, hamilə qalmamasına səbəb ola bilər. Ümumən sonsuzluq verməz, çünki aktiv göbələnə xanım uzun müddət təbii ki, o müalicə almalıdır, mütləq kəskin əlamətlər verir. Bəli, digər rəylərlə tanış olaq. İnfeksiya sonsuzluq yaradır mı? Yaradır infeksiyalar sonsuzluq. Bəli, yaradır, çünki bir çox infeksiyalar boruların tutulmasına səbəb olur. Məsələn, qonoreya var, boruların tutulmasına, xlamidiyalar infeksiyası boruların tutulmasına səbəb olur. Eləcə də çox olmasa da bəzən xanımlar arasında vərəm infeksiyasına, genital vərəm infeksiyasına çox olmasa da rast gəlirik. Təəssüflər olsun ki, xanımlar bundan da çox məlumatlı olmurlar. Çoxlu müalicələr alırlar infeksiyaya qarşı, amma deməli Douglasda, çanaq poşunda maye ifrazı var, borular tutulurdu, səbəb məlum deyil. Amma düzgün əgər mayın olsa, bilinər ki, bunun səbəbi məhz vərəm infeksiyasıdır. Bəli. Təşəkkürlər həkim Güləriz və mehribanlığınız üçün çox razı qaldım sizdən, pasientinizin rəyidə. Onu da deyim ki, Samirə xanım sosial mediada da çox aktivdir. Həm Instagramda, həm TikTokda səhifələri var, əziz tamaşaçılar. Və Aytən xanım. Və onu da qeyd edim ki, Aytən xanıma yazılan rəylərin içərisində bu cür məzmunu rəylər çoxluq təşkil edir ki, Güləriz, siz mehribansınız. Buna görə də çox sağ olun, doktor. Mən də həmin fikirlərə qatılıram.
Endometrioz xərçəngə çevrilə bilərmi, doktor? Endometriozun xərçəng riski var. Çox az olsa da bu risk var. Ondan görə də endometrioz olan zaman müalicələrin aparmasını mütləq məsləhət görürük ki, mütləq müalicələr olsun ki, gələcəkdə xərçəng riski verməsin. Gəldiyinizə görə təşəkkür edirəm. Bu gözəl söhbətə görə çox sağ olun, doktor. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah mama-ginekoloq, Amerika və Avropa kolposkopiya dərnəklərinin üzvü Aytan Abdullayeva idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 070-611-37-97 nömrəsinə zəng edə bilərsiniz. Mən inanıram ki, bu verilişdən sonra sizə daha çox zənglər gələcəkdir. Aytan xanım, efrimiz isə davam edir.